Manchester Döner. Gerginliği pik hədde çatdı. Mənim əlimdən alıb qaçmışam. Onu xalası da bilir. Ata evimdir, bu mənimdir. Vəssala. Şakir və Nargilə üz-üzə gəldilər. Tulladın çölə. Döyə-döyə. İttiham üstünə ittihamlar səsləndi. Qəddarğım orada gör. Sən get öz qızıyın dərdini çək. Gə qızıl dərdini çək. Gət öz qızıyın dərdini çək. Eşitdin məni? Kimdir haqlı? Dayı, xala, yoxsa Nargilə? Təsir dairəsi sabah saat 16'da Xəzərdə.